Bir gün hamımız öləcəyik. Hamımızın gözünü də bağlayacaqlar, qulağını da bağlayacaqlar, əlini də bağlayacaqlar. Ən əzizlərimiz o evin sakini olub, o evin uşağına, ailəsinə. İllərini zəhmət çəkmisən, onun xidmətində durmuşsan, o səni evdən çıxartmaq üçün tələsəcək. Vallah tələsəcək, billah tələsəcək. Gah deyəcək, hava istidir, iylənər. Gah deyəcək, hava soyuqdur, cəmaat qapıda çox gözləməsin. Aparın, dəfn eləyin. Budur bu dünyanın qiyməti. Budur bu dünyanın axırı. Heyfin gəlmir ömrünə və mənəviyyatına. Hansı övladdır valideyn dünyadan köçəndə? Hansı qardaşdır qardaş dünyadan köçəndə? Hansı qardaşdır bacı dünyadan köçəndə? Onu evində saxlayan, dünyadan köçən nəşin, cəsədin əzizliyə.